azlıqda oynadınız, nə dərəcə təsir göstərdi Şərhan Əliyevin qırmızı vərəq alması? Yəni, oyun çox çətin oldu. Birinci növbədə bizim azərkeşlərə çox sağ olun deyirəm ki, o boyda yol gəldilər, bizi dəstəklədilər. İnşallah bizi zirə ilə oyunu gözləsinlər. İnşallah onlar da ehtimaldan doğulacaq. Qaldı ki, qırmızıya, belə deyirək, qırmızı almaq istəməzdi olsun. Yəni ki, ikinci sarı vərəqə almağa çox pis oldu. Bizə də qırmızı 10 nəfərlə qaldıq. Amma şəhərin yerini doldurduq, yəni istilətdirmədik. Bunun üçün də şadım, çox sağ olun. Fiziki durumu komandan, birinci qarşılaşmadır, bəllidir, əlbəttə, hələ tam pik, formanın pikində deyilsiniz. Nə zaman artıq komanda o pikə çıxacaq? İnşallah birinci komanda deyənə biraz birinci oyunlar çətin olur. İnşallah gələcəkdə bunun daha da yaxşısını təsir edəcəyik. İnşallah bundan da yaxşı oyunlar göstərəcəyik. Çox sağ olun, Tural, uğurlar sizə.